Huzurlu Media həmiş olduğu kimi bizim klublara dəstək olur və hər bir oyunda iştirak edir. Bəli dostlar, Bakılı balası Mikesin qolu ilə sabahı sabah bərabərləşdirir. Neftçi Beşiktaşı qəbul edir. Biz bugün gəlmişik Qəbələ şəhərinə. İsmirlər, Emin. Burada yenidən sizlərlə playoffda görüşəcəyik. Biz masa hazırdayıq. Çünki bugün sabah Partizanla oynayır. Huzurlu Media həmişə olduğu kimi bizim klublara dəstək olur və hər bir oyunda iştirak edir. İndi Maksimdən də soruşmaq istəyirik ki, Maksim, bugün Partizana qarşı sabah necə oynayacaq və hansı hesab qeydə alınacaq? Məncə pozitiv nəticə ola bilər. Məncə 1-1 olacaq. Bugün ölkənin flagmanı ilk ev oyunu keçirəcək, yəni Jelezniçara qarşı. Darıxmışıq Neftçi içində, rəqabət içində. Bugün də ölkənin gün bir vaxtıdır. Dünən Qarabağlıydıq, bugün də Neftçi Bakılıyıq. İnşallah Neftçi bugün qələbə ilə birlikdə dönəcək. 2-2-li bir nəticə gördük. 6-cı dəqiqədə Sarayevada vurulan qol ləzzət elədi mənə də. Şəxsən illərdir Neftçiyə pratik getmişik Rüstəlin deyimiylə. Amma aramız pisdir, qanımız pisdir. Neftçi etibarilə Azərbaycanlıyıq. Ona görə də gəlmişəm bugün Neftçi Bakıya dəstəyə və inşallah həm qələbə iki qat sevinci olacaq, çünki Beşiktaş İstanbulda gətirəcək bura. Mən uşaqlığımdan, mənim atam həmişə məni oyunlara gətirirdi, Qarabağın oyunlarında, amma mən Neftçi fanatı oldum. Mən belə uşaqlığımdan, yəni Neftçi fanatı. Bəli, əziz dostlar, davam edir. Hal-hazırda Forza Neftçi, Neftçi fanlarla bir yerdə. Ələk bə, necədir apalla? Həmişə kimi möhtəşəm, yəni ilk dəfə deyil ki, Neftçinin oyunlarına, ev oyunlarında biz belə atmosferi görürük. Həmi gözlənləndi, bu hələ harasıdır, hələ meydanda da. Həm belə dəstəkdən sonra komanda, yəni 3-0-lı minimum qələbə olmalıdır. Bildiğiniz kimi, Esperen'in asak bir oyun yok, sakin bir oyun oldu. Azerbaycan'da sağ olsunlar, SS'de galebe de.
Masazırdan salam dostlar, bu üzere medya olarak bu defa Masazır Bey. Bugün sabah futbol klubu için tarihi bir gündür, çünkü doğum meydanda ilk defa bir Avrupa maçına çıkacaklar. Başını bağlasın bir kesin goluyla sabahı sabah beraber açtırır. Artık son alabelerle bir de son 15 dakikaya geldi. Salam əziz dostlar, biz hal-hazırda Bakı Olimpiya stadionundayıq. Bugün Qarabağ klubu İnkol ilə qarşılaşır. Şempion Liqasının birinci təsərrüf mərhələsinin cavab qarşılaşmasıdır. İlk oyunda Qarabağ 2-1 hesablı qələbə qazanmış və biz bugün də yenə Qarabağdan qələbə gözləyirik. Hal-hazırda biz stadionun ətrafındayıq və azarkeşlər stadiona doğru gəlməyə başlayırlar. Diqqətiniz bizdə olsun, maraqlı oyun, maraqlı kadrlar hamısı Vuzela Mediada. Nə lazımdır baş məşqçi? Oyuncuları axtarır, çətinliklə də olsa tapır. Ancaq qələbə, qələbə. Yəni fikrimiz, zikrimiz odur ki, Qarabağ Çempionlar Liqasının qrup basına düşsün. Liqasının 3-cü təsnifat mərhələsində bugün Neftçi Beşiktaşı qəbul edir və biz hal-hazırda Ayşə ilə birgə Neftçi Arena-nın qarşısındayıq. Salam dostlar, Vuvuzela Media yenə də Avrokuboklarda. Bugün Qarabağ Rakovla cavab oyununa çıxır. Geçən oyunda gözləntilərimizi tam qarşılaya bilmədik. Ancaq bu səfər düşünürəm ki, Qarabağ qalib gələcəkdir və biz bugün buradan qələbə ilə ayrılacaq.
Quzela Media kanalının izleyicileri. Biz bugün gelmişik Qəbələ şəhərinə. Gördüğünüz gibi Qəbələnin avtobusu da buradadır. Bugün Qəbələ Ammoniya oyunu var. Mən inanıram ki, uzmalıdırlar. Ümumiyyətlə, komanda ən sevdiyiniz oyuncu kimdir? Təbii ki, Yeznəb. Kim? Murad Musayev. Bugün Ammoniyaya qarşı oyunda gözləntilərin nədir? İnşallah ki, bura hamımız qələbə üçün toplaşmışıq. İnşallah komandamız öz meydanında azarkeşlərini qələbə ilə sevindirər. Qəbələ qələbənə qayıdacaq. Sağ olun dostlar. Quzela Media kanalına xoş gəlmişsiniz. Bugün Quzela komandası Tofiq Məhramov adına Respublika stadionundadır və Qarabağ Avropa Liqasının 3-cü mərhələsinin 1-ci oyununa çıxacaq. Rəqib komanda isə Finlandiyanın Helsinki komandasıdır. Salam dostlar, ilk müsahibimiz dəli bir Qarabağ azarkeşdi. Sağ qolunda da Qarabağın logosunun tatısı var. Qarabağ bu mövsüm sonunda, indi Avropa mövsümünün sonunda Avropa Liqasında davam edər, yoxsa konfransda necə fikirləşsiniz bu arada? Fikrimcə Avropa Liqasının qruplarında davam edəcək. Bəli, biz artıq Tofiq Bəhramov adına stadiondayıq. Oyuna son 15 dəqiqə qalıb, bizim komandamızın oyunçuları isə isinirlər. İsinirlər. Emin, başlayayım. Bəli, əziz izləyicilər. Ki və ümid edirik ki, ikinci oyunda Finlandiyadan da sərfəli nəticə ilə Qarabağ artıq play-offda mübarizəyə haqq qazanacaq və biz burada yenidən sizlərlə play-offda görüşəcəyik. Hələlik.